Azərbaycan xalqı çox qədim musiqi sənətinə malik bir xalqdır. Bu qədim xalqın belə zəngin musiqiyə malik olması heç də təsadüfi deyil. Belə ki, xalqımız olduqca uzun bir tarixi inkişaf yolu keçmişdir. Bu müddət ərzində musiqimiz getdikcə inkişaf etmiş, günlə zənginləşmişdir. Qədim musiqimiz haqqında iki məlumatlar Qobustan və Gəbəqaya və Üstür əsrlərində öz əksini tapmışdır. Bundan başqa kitabları Qorqud və Koroğlu dastanlarında, eyni zamanda Nizami, Füzuli, Əbdülqadir Marağayi, Bir Möhsün Nəvvabın əsərlərində zəngin musiqi sənətimiz haqqında geniş məlumat verilir. 19-cu yüzyılın axırlarından etibarən Azərbaycanın bir sıra şəhərlərində musiqi məclisləri, cəmiyyətləri, dərnəkləri təşkil olunurdu ki, bu da musiqimizin inkişafına böyük təkan olmuşdur. 19-cu əsrin 80-ci illərində Bir Möhsün Nəvvab və Hacı Hüsnü tərəfindən musiqiçilər məclisi təşkil olunmuş ki, bu məclisdə muğam sənəti müzakirə olunurdu. Məşədi Cəmil Əmirov, Abdullayev, Seyid Çürşinski, Sadıqcan kimi tanınmış incəsənət nümayəndələri bu məclisin iştirakçıları idilər. Bu sənətkarların xidmətləri musiqimizin hazırki səviyyəyə çatmasında böyük rol oynamışdır. Azərbaycan musiqisinin dünya səviyyəsində şöhrət tapmasında Şuşa Konservatoriyasının xüsusi rolu var. Musiqimizin inkişafında dünya şöhrətli bəstəkarlarımızın rolu xüsusi rol tapmalıdır. Belə ki, musiqimizin dünya səviyyəsində tanınmasında Zeyd Bəy Hacıbəyli kimi bir şəxsiyyətinin nailiyyətləri dağılmazdır. Bəstəkar sadəcə ölkəmizdə deyil, eyni zamanda bütün yaxın şəhərdə operanın əsasını qoymuşdur. Zeyd Hacıbəylinin simfonik əsərləri bir sıra ölkələrdə səslənmiş və yüksək qiymətləndirilmişdir. Milli musiqi gününün qeyd olunması da məhz Üzeyir Bey Haçbəyərinin adı ilə bağlıdır. Böyük bəstəkarın ad gününün bayram kimi qeyd edilməsi əlinəsinin əsasını Maestro Niyazi qoymuşdur. Görkəmli bəstəkar və dirijör Niyazi Üzeyir Bey'in vəfatından sonra hər il bu günü qeyd edilmiş. Üzeyir Bey'in doğum gününün musiqi tarifimizin ən əlamətdar hadisəsi kimi anılması tez bir zamanda əninə halını almışdır. 1995-ci ildə isə Prezident Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadan olmasının 110 illik jubileyə ərəfəsində 18 sentyabrın milli musiqi günü kimi qeyd olunması qərarı alınmışdır. Həmin gün təkcə musiqi sevərlərin deyil, həm də xalqımızın bayramıdır. Çünki Azərbaycan xalqı Üzeyir Bey Hacıbəylinin əbədi olaraq ürəyində yaşadı və yaşadacaq. Milli musiqi günü ilə əlaqədar olaraq Heydər Əliyev fondunun təşkilatçılığı ilə tamamilə olaraq hər ilin sentyabrında Üzeyir Hacıbəyli Beynəlxalq Musiqi Festivalı keçirilir.